Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsindəki malikanə tipli fərdi yaşayış evləri kənardan insanın zövqünü oxşuyur. Əgər Yunis Əsgərli, Zöhrə Əliyeva və Svetlana Axundova kimi abonentlərin timsalında fərdi yaşayış evlərinin sayğacına edilən qanunsuz müdaxilələr olmasa, müdaxilələrin nədən ibarət olduğunu isə işini zövqlə görən Sokar Azərqaz İstislat Birliyinin işçi qrupunun əməkdaşlarının dilindən işidək. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsində bir sıra malikanə tipli evlərə baxış keçirilmişdir. Bu fərdi yaşayış evlərdən biri Yunus Əsgərli məxsusdur abonentimiz. Qaz təchizatına baxış keçirilən zaman heç bir nöqsan aşkar edilmədi. Qazın təzyiqi normaldır. İstilik sistemi yüksək səviyyədə çalışır. Lakin sayğaca baxış keçirilən zaman nöqsan aşkar olundu, yəni işçi qrup tərəfindən. Belə ki, bu sayğacın kənar təsir nəticəsində müdaxilə olunub. Sayğacın deməli nömrəsi 1602AZ1301 1630808. Sayğacın göstəricisi 5779 kub, qırmızı hissəsi isə 999 kubdur. Belə ki bu 90 olur, lakin 79 olmur 80, yəni 70 olaraq qalıb. 9 yerində boş-boşuna fırlanır. Bu da onu göstərir ki, sayğacın dişli sarxına kənar təsir nəticəsində müdaxilə olunub. Sabunçu rayonu Bakıxanov qəsəbəsi Yavər Əliyev küçəsində xidmət apararkən, sayğaca baxış keçirərkən məlum oldu ki, Əliyeva Zöhrə, Müsəl qızına məxsus fərdi, malikanə tipli fərdi yaşayış evinin qaz sayğacı, sayğacımız 1302AG101305. Hal-hazırda tərəfimizdən sayğaca baxış keçirilir, sayğacın çıxışı açılıb, sayğacdan qaz keçir, sayğacın mexaniki göstərici 33066.933-34 hərəkət edir. Sayğacın elektron göstəricisi 33067.4. Hal-hazırda sayğacdan qaz keçir, sayğac sərfiyyəti qeyd edir. Sadəcə olaraq mexaniki göstəricilər dəyişiləcək. 66-67 olmayacaq. Qırmızı çevirgəzlər 0-0 oldu, sayğac 67 olmadı. 33066 olaraq qaldı. Bu o deməkdir ki, sayğac boş fırlanır, pulu silmir. Sayğac müdaxilədir. Yavər Əliyev küçəsində yerləşən, sayğacı müdaxilə məruz qalmış digər fərdi yaşayış evi budur. Bu ev də malikanə tipli evdir və Svetlana Axunovaya məxsus qaz sayğacı müdaxilə olunub. Bu sayğacda da eyni qaydada deməli, dişli çarxı kənar təsir nəticəsində müdaxilə olunub. Yəni sayğac boş-boşuna fırlanır, pul silmir. Kənar müdaxiləyə məruz qalan hər üç malikanə tipli fərdi yaşayış evinin sayğacları laboratoriyada yoxlanılması üçün Birliyin Metrologiya Departamentinə gətirildi. Abonentlərin razılığı ilə sayğaclara vizual baxış keçirildi və hər üç sayğacda qanunsuz kənar müdaxilə halı təsdiq olundu. (1602AZ1301-16-30808) nömrəli sayğac. Sayğacın qutunun plombu kəsilir. 125-45-621. Qutu nömrəsi 4490. Sayğacın iş prinsipini yoxlamaq üçün hava vurulur. Plomblarda izlər olduğu üçün sayğaca ümumi baxış keçiriləcək. Sayğacın daxilinə baxış keçirilir və məlum olur ki, sayğacın hesabla mexanik işimizdə maniyyət öyrədilib. Elektronisiyə ötürücü olan impuls ötürücü aşkar olunmadı və mexanik hissədə hərəkətə gətirən çarxlar kəsilib. Litr hissədən kub hissəyə keçən çarxlardan biri aşkar olunmadı, yoxdur və buradan yapışqan maddə ilə yapışdırılıb. Müdaxilə qazı ikisidir.
bir daha abonentleri qaz sayğaclarına edilən qanunsuz kənar müdaxilələrdən uzaq durmağa çağırırıq. Bildiririk ki, bu kimi hallara qarşı qanun çərçivəsində tədbirlər görüləcək.